Aleyküm selam, Rutula Berkat. Kardeş soruşu ki kafir ülkelerinde gidip işleyip pul kazanmak olar. Yok, qadağan da ümumiyyət olan içinde yaşamak. Resul sallallahu aleyhi ve sellem buyuruyor ki, Mən aşe beyne zahraniyel kuffar leysa minni. Ev kema qalen nebi sallallahu aleyhi ve sellem. Resul sallallahu aleyhi ve sellem buyurur ki, kafirlerin içinde yaşayan menden değildir. Menden değildir. Yani burada zaruri hallar var. Eğer o elim ki başka Müslüman ülkelerinde yoktu, yalnız oradadır ve yoktu ruzi kazanmak için hiçbir Müslüman ülkesinde kazanabilmirsense, yalnız oradadır ve öz ölçünde de kazanabilmirsen, vəziyyət çox çətindir belə. Ama əks halda ise yani ehtiyac yoktu, gidip geri Müslüman ülkelerinde yaşayıp orada işlemek ki nedir, biraz dünya bir rahatlığı var. Düzün Allah bilir. Aleyküm selam, Rutullah Berkat. Kardeş soruşu ki, cahilliği vaxtı mənim əlimin üzerinde zigiller var idi. Bir nəfər bir aksaqqallı kişi göstərdilər bizə. Dedilər ki, bu kəndin şeyxidir, buna vergi verilib. O tüpürəndə gedir. Və deyir, eləcə də tüpürdə əlimə, sonra deyir, gecə getdi, yatdım, durdum, sonra əlimdə heç olmadı. Bu deyir, hələ də mənim üçün qaranlıqdır, necə ola bilər? Necə ola bilər ki, əgər kimsə deyir ki, mən tüpürürəm, zikir sağalır, bu insan artıq tağuta çağırır, yəni özünə ibadətə çağırır insanları. Bu qətiyyən olmaz bir şeydir. Ola bilsin, nəsə şeytanların törətdiyi bir şey imiş. Sonra da şeytanlar çəkilib gedib insanları Allahdan gerisindən yönəltməkdən ötürü. Və yaxud da olabilsin, Allah da istidrac eləyib, azdırmaqdan ötürü həmin o kişini və yaxud da o cəmaat həqiqətən azmağa layiq imiş. Onlar eləyiblər, Allah da şəfa verib, belə olub. Yəni çox şeylər olur. Bir sözlə, yəni dəqiq 100% bilmək lazım ki, o kişi heç bir şəfa verə bilməz. Əslində o düzgün yolda olmayan bir adam olub. Çünki sahabələr belə şey eləmiyiblərsə, deməyiblərsə, biz filan şeyi sağaldırıq, filan şey eləmirik. Onlardan da kəramətli insan yoxdur, nəinki bu ümmətdə. Adəm əleyhissalamdan qiyamətə qədər Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrindən şərafətli insan yoxdur, nəbilər, rasullar istisna olmaqla. Madəm ki, onlar belə şey eləmiyiblərsə, ondan sonra gələnlər necə? Düzün Allah bilir. Aleyküm salam, tıla bərəkət. Qardaş soruşur ki, biri qəzəbdən and içərsə, onun kəffarəsi düşür. Bəli, qəzəbdən and içəndə də, talaq verəndə də düşür. Yalnız o halda əl verərsə ki, iqlaq halında, yəni onun ağlı ümumiyyətlə kilitlənir, hiss eləmir dediyin o başqa məsələ. Düzün Allah bilir. Aleyküm salam, tula bərəkət. Qardaş soruşur ki, hədiyə verilən şəxsin artıq hədiyə onun mülkünə çevrilir və hədiyə verən adam onu ala bilər ondan sonra geri. Ya hədiyəni geri almaq bəyənilmir, haramdır. Rasul sallallahu aleyhi ve sellem bunu bənzədir. O itəki yediyin qaytarır, sonra onu yerindən yiyir. Olmaz belə şey. Amma bəli, hədiyə onun verilən adamın artıq mülkünə çevrilir. İstədiyi kimi ona təsarruf eləyə bilər. Çünki mülkə keçmək bəzi yolları var. Onlardan da biri hədiyə almaqdır. Yəni hədiyə kimi də o şeyi sənin mülkünə keçir. Aleyküm selam ve rahmetullah berekatı. Kardeş soruşur ki, istihare namazın sebepleri götürenden sonra eləmək lazımdır. Yoxsa öncə və yaxud da belə bir şey varmı ki, orada istihare lazım deyil. İstihare namazı kardeşler bütün sebepleri götürenden sonra, müşavere eləyəndən sonra, məsləhət eləyəndən sonra, ta ki, axırda artıq o işi sən görməyə qəti qərar verirsən, onda artıq istihare qılınır. Və üç dəfə də qılmaq müstəhəbdir. O ki, qaldı ki, hansı ki, istihare qılınmır, ibadətlərsin. İbadətlərsin. Məsələn, cümə namazına getsən, deyirsən ki, istixarə qılım, görüm, gedim, yoxsa yox. Yox, belə şeylərdə istixarə gəlməyib. Əslində, olmaz. Aleyküm salam və rəhmətullah və bərəkət. Qardaş soruşur ki, biz bəzən dəvət ilə eləyən zaman elm əhli olmadığımıza görə bəzi sualları cavablandıra bilmirik. Və bu da dəvətimizdə xələl yaradır. Biz neyini bu barədə? Və hətta qardaşlar, dəvəti eləyəndə hər kəs bildiyi şeyə dəvət eləməlidir. Bildiyi şeyə dəvət eləməlidir. Sən danış tohiddən. Həm də özünüz də tohidi öyrənin də, tohid barədə ayələr, tohidin növlərin, qisimlərin, şirkin növlərin, qisimlərin. Bu kimi şeylərə öyrədin, çağırın da insanları, çağırın Allahın dini tohidə. Amma qaldı ki, qardaş deyir, sonra bizdən soruşanda deyir ki, elm əhli belədir. Yox, demin elm əhli belədir. Avam cəmaata heç vaxt demin ki, elm əhli belədir. Avam cəmaata deyin ki, Allah belədir, Rasulu belədir. Əsla demin ki, elm əhli belədir. Yoxsa əks halda dəvəti korlamış olarsınız. Elm əhli öz aranızda danışanda deyin ki, elm əhli belə deyil. Amma avama deməyin. Hətta çalışın, ümumiyyətlə, hədislərdən də az istifadə edin. Avam cəmaatlə danışanda. Ancaq ayələr gətirin onlara. Necə ki, onlar bu xatda bir nəfəri dəvətə göndərəndə deyir ki, orada çalış. Hələ deyir, onlar təzədir İslamda deyir. Onlar təzədir İslamda. Deyir ki, onlara ancaq çalış deyir ayələr dinə. Ayələr. Aleyküm selam ve rahmetullah. Kardeş soruşur ki, səhv səcdəsi salamdan sonra olur yoxsa öncə? Eğer namazda naqisliyi eləmirsənsə, deyək birinci təşəhhüd deməmsən, o zaman salamdan öncə eləyirsən. Yox, eğer
artıq eləmisənsə, digər bir rükət artıq qılmışsan və yaxud da rükunlarda səhv eləmisən, sonra yenidən bir rükət qılmışsan, o zaman artıq salamdan sonra elə ki, namazı yenidən əlavə gətirmiş olmayasan. O qardaş deyir, səcdədə həmin zikirlər deyirik. Bəli, eyni namazın səcdələrini təkrar edirik. İki dəfə həmin zikirlərlə düzün Allah bilir. Aleyküm salam, tula bərəkət. Qardaş soruşur ki, uşaqlar dünyasını dəyişəndə cənnətə gedirlər. Müsəlmanların uşaqları ittifaqla cənnətə gedirlər. Çünki Allah Taala Qur'an-ı Kerimdə buyurur ki, onları da zürriyyətlərin onlara qoşacaq. Onlara qoşacaq. Amma kafirlərin uşaqlarında ixtilaf ediblər. Məsələ ixtilaflıdır elm arasında. İbn Kəsir bu ixtilafı geniş şəkildə zikr edir və hər kəsin dəlillərini gətirir təfsirində. Aleyküm salam və rahmatullah və bərəkət. Qardaş soruşur ki, evdə cəmaat namazı qılırıq. Necə ilə səsli rükətlərdə, necə ilə biz də deyək və yaxud səsli rükətlərdə, ümumiyyətlə hansı sözləri biz də deyək, imam deyən sözləri. Demək belədir ki, qardaşlar, orada sözlər nəzərdə tutulan surələrdir. Qalan hər şey hamı təkrar edir. Yalnız səsli namazlarda surələr imam oxuyanda sən dayanırsan. Qalan bütün şeylər də arxadakı təkrar eləməlidir. Düzün Allah. Aleyküm salam və rahmatullah və bərəkət. Qardaş soruşur ki, hər iki nəfər evlənərsə, sonra bəlli olar ki, bunlar bir-birinin süt bazı qardaşıdır. O zaman nə edəmədi? O zaman artıq həmin aqd-ı zəvac fəsx sayılır. Yəni ki, o artıq aqd dərhal pozulur. Bilinən kimi dərhal pozulur və onlar bir-birinə haramdır. Əsla olmaz ki, onlar bir-birini evlənsin. Çünki onlar həqiqətdə bazı qardaş sayılır. Çünki Rasul sallallahu əleyhi və səlləm buyurur ki, nə ki nəsəbdən halaldır, eləcə də sütdən haramdır. Nə ki nəsəbdən haramdır, eləcə də sütdən haramdır. Aleyküm salam və rahmatullah və bərəkət. Qardaş deyir ki, mən bir yerdən jurnal götürürəm, hər ay bir jurnal göndərirlər. Sonra görürsən ki, biz onu bir jurnala razılaşmışıq, görürsən iki jurnal göndərir və onların da pulunu tələb edir, mən verməliyəm bunu. Əgər götürmürsənsə, verməlisən, gələ götürməyəsən də, sən razılaşmamışsansə götürmə, gətirib verirlər, qaytar. Yox, əgər məsələn, sənin xəbərin olmur, gətirib poçt qutusuna qoyurlar və yaxud gətirib üşür və qoyub tərk edib verirlər, o zaman xəbərdarlıq edirlər ki, gəlib götürsünlər geriyə. Aleykum salam və rahmatullah və bərəkətü. Qardaş iki sual verir. Birincisi o ki, qusul verdikdən sonra dəstəmaza ehtiyac var. Əgər qusul kamil qusul almamışsansa dəstəmazla bir yerdə, bəli, mütləq dəstəmaz almasa. Yox, indi qusulu dəstəmazla bir yerdə almışsansa, bunun keyfiyyəti barədə danışmışıq, kimdə varsa qoysun. O zaman ehtiyac yoxdur dəstəmaz almağa. Ya, o ki, qaldı ki, ikinci sual var ki, həmçin qardaş soruşur ki, niyə görə Qur'an-ı Kerimdə bütün surələr Bismillahirrahmanirrahim ilə başlayır, Tövbə surəsindən başqa? Elm əhli ixtilaf edir, bəziləri deyir, Tövbə surəsi özündən öncəki suranın davamıdır ona görə. Bu, racih görüş deyil. Racih görüş odur ki, Tövbə surəsində Allah Taala müşriklərdən və onlarla döyüşdən, onlara qarşı amansız olmaqdan danışır müharibə vaxtı. Ona görə Allahın orada rəhim və rəhmət sifətini qeyd eləməyi münasib görməyib. Ona görə Allah Taala Bismillahirrahmanirrahimsiz nazil edib Tövbə surəsini. Düzün Allah bilir. Aleyküm salam, tula bərəkət. Qardaş soruşur ki, Amal ibn Xattab Taha surəsi oxuyub, İslamı qəbul edib. Bilmirəm hansı surə, ancaq batısının evinə gəlir, orada Quran ayələrini işitir, hansı ki, gəlmişdi onları çəkindirsin İslamla. Gəlir orada Quran ayələrini işitir, qəlbinə hidayət nuri daxil olur və beləcə İslama girir. Ancaq unutmuşam hansı surədir, daha doğrusu unutdurulmuşam. Amma o ki, qaldı növbəti sual var ki, Allah tərdir ki, onu savvi okum bir Rabbil ələmin. Orada nedir? Orada bəli, feildir o, feildir. Biz sizi aləmlərin Rəbbinə buraxırıq və yaxud da sizi, yəni ki, əməllərinizi inkar edirik bu günləri. Feildir, bəli. İndiki zaman feildir. Aleyküm salam, tula bərəkət. Qardaş soruşur ki, hidayətdən öncə olan qılmadığımız namazları qılmalıyıqmı? Yox, qardaş, hətta bir namazı belə əgər bir ələkdən buraxılırsa, bunun qəzası yoxdur. Bu da heç də yüngüllük deyil, yəni əslində ağırlıqdır o insan üçün. Yoxdur, sadəcə bu insan tövbə eləməlidir, sadiq tövbə eləməlidir və nafilə namazların çoxaltmalıdır. Düzün Allah bilir. Aleyküm salam və rahmatullah və bərəkət. Qardaş soruşur ki, uşağımın 10 yaşı var, məscidə aparmaq istəyirəm cümə namazına, lakin məktəbə görə nə edeyim mən, arada bir aparım. Və hətta qardaşlar, ikrah altında olanda artıq bəzi təkliflər qalxır insanın üzərindən, yəni dini təkliflər. 10 yaşında uşaq əslində artıq namaz qılmalıdır və cümə namazlarına da getməlidir, əgər yaxınlıqda cümə məscidi varsa. Lakin bu günləri elə bilirsiniz də, cəzalar tətbiq ediblər, cərimələr, sonra atası həbs oluna bilər uşağın, qoyun məscidə aparsa, məktəb vaxtı filan. Ona görə artıq bu ikrah halından sayılır, ona görə təklif qalxır. Allah Taala istəyir ki, tezliklə halımızı islah eləsin. Bir də qardaş deyir ki, biri and içib ki, dəmini oynamayacağım, sonra oynayıb, neynəsən? Ya qul azad eləsin, o yoxdur, üç şeydən birini eləsin.
Ya oruç tutsun 3 gün ardıcı, ya 10 nefer yedizdirsin ya da giyindirsin. Bu andın kefaresidir. Aleyküm selam ve rahmetullahi berekatü. Kardeş çocuğu ki ben şirniyatta işleyirəm, yəqin yani şirniyat sexində veya magazininde. Deyir ki, orada mənim haqqımı kəsirlər. Mən orada şirniyyat yeməyinin haqqımı əvəz eləyə bilərəm. Bəli, sənin haqqın istədiyin şəkildə sən haqqını götürə bilərsən. İstədiyin şəkildə haqqını götürə bilərsən. Aleyküm selam ve rahmetullahi berekatuhu. Kardeş soruşur ki, Allah Teala Kur'an-ı Kerim'de bəzi ayələrdə biz etdik, biz göndərdik, biz qoruyuruq. Bu deyir nə mənada işlənir? Yəni Allah Teala burada öz Rəbbli qururun göstərir. Ona görə belə deyir. Aleyküm selam ve rahmetullah. Kardeş soruşur ki, ben cümleye gidə bilmirəm. Səfərdəyim. Və yaxud da getmək istəmirəm. O zaman mən cümənin vaxtı girən kimi zöhrü qılmalıyam. Bəli, sən zöhrü qılmaq vacibdir. Cümə səndən artıq vacibliyi qalxır. Müstəhəbdir. İstəsən gedə bilərsən, savab var. İstəməsən getmərsən. Buna görə də sənə günah yoxdur. Həmçinin qardaş deyir ki, biz evdə namaz qılanda mən amin deyəndə arkadaşlar da amin deməlidir. Bəli, onlar da amin deyir. Hətta qadın olsalar belə. Düzün Allah bilir.